Azərbaycanın Turizm İmkanları Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Rusiyanın Moskva şəhərində keçirilən MIT 2023 Beynəlxalq Səyahət və Turizm Sərgisində təbliğ edilir. Rusiya və MDB məkanı üzrə aparıcı sərgidə 108 kvadrat metrlik sahəni əhatə edən milli stendimizdə ölkəmizin ənənəvi turizm məkanları ilə yanaşı, işğaldan azad olunan ərazilərimizin turizm potensialı da nümayiş olunur. Sərgi çərçivəsində ziyarətçilərə Azərbaycanın tarixi, mədəni irsi, milli mətbəx nümunələri, dağ xizək mərkəzləri, şərabçılıq, sağlamlıq, dağ və qış turizm imkanları eləcə də ölkəmizdəki qədim Yahudi irsi haqqında ətraflı məlumat verilir. Bu ilin yanvar-fevral aylarında Azərbaycana Rusiyadan 75 mindən çox insan gəlib ki, bu da ötən ilin müqayisədə 51% çox deməkdir. Ciddi artımdır. Biz düşünürük ki, bu dinamika artacaq. Biz həm də sərgidə işğaldan azad edilmiş ərazilərimizin turizm potensialını nümayiş etdiririk. Biz düşünürük ki, bilirsiniz, ayın 18-dən, martın 18-dən Şuşaya ilk olaraq Azərbaycan vətəndaşları üçün turlar başlayacaq. Biz düşünürük ki, bu ənənə artıq sonra xarici turistlərə də şamil ediləcək. Yəni xarici turistlər də artıq işğaldan edilmiş ərazilərimizə səfərlərini davam etdirəcəklər. Biz Qırmızı Qəsəbəni və Dağ Yahudiləri Muzeyini sərgidə təmsil edirik. Biz çalışırıq ki, mədəniyyətimizi, tariximizi görmək üçün çoxlu turist cəlb edək. Əsas məqsədimiz əlbəttə ki, turistlərə Azərbaycanın çox millətli, multikultural, tolerant ölkə olduğunu göstərməkdir. Rusiya Azərbaycan turizmi üçün ən əsas bazarlardan biridir. Ənənəvi olaraq Rusiyadan Azərbaycana gələn turistlərin sayı ümumi turistlərin sayının 1/3-ünü təşkil edir. Mən artıq 15 ildir ki, turizm sferasında çalışıram. 46 ölkəyə səyahət etmişəm. Azərbaycan pandemiya dövründə lockdown öncəsi səyahət etdiyim ən son ölkədir. Mən hər kəsə Azərbaycana səyahət etməyi tövsiyə edirəm. Çünki məsafə olaraq Rusiyaya yaxındır, birbaşa uçuşlar var. Kaloritli ölkədir, insanları çox qonaqpərvərdir. Mətbəxini isə sözlə təsəvvür etmək mümkün deyil. Azərbaycan daxil olmaqla 24 xarici ölkənin təmsil olunduğu sərgi çərçivəsində digər ölkələri təmsil edən turizm sənayesi nümayəndələri ilə B2B formatlı görüşlər də keçirilib. Səyahətçilər üçün müxtəlif ustad dərsləri, travel bloggerlərlə görüşlər, prezentasiyalar təşkil olunub. Sərgi martın 18-nə dək davam edəcək.